Qayıtdıq reklamlardan. Gördünüz reklamlar bir az idi, amma bizim xəbərlərimiz heç bir az deyil. Bitib tükənmək bilmir. Hələ yarısını çatdırıb sizə təqdim eləyə bilmirik. Demək göy-göz, boylu buxunlu, sərvi boylu. Demək bu söhbət kimdən gedir? Rüstəm Cəbrayılovdan gedir. Arada kameraya da dönüb baxsın, onun mavi gözlərini mən görüm də. Yenə danışacaq bizlə və yenə də... Bir az öncə danışdığımız söhbət idi ki, 2006-cı ildə bu peşəyə pis baxırdılar deyənə imkan vermirdilər qabağa getmək. 2006-da gəlib o. 2006-cı ildə 11 il bundan əvvəldir. Deyir ki, həmin vaxtda çox çətin idi. Bugün deyir, amma yeni gələnlər üçün fürsət daha çoxdur. İndi özü də bu barədə danışacaq və bir çox başqa şeylərdən də şikayətlənəcək. Şikayətlən görə, Ayrıstım, nə deyirsən? Ölkəmdə, Azərbaycanda, söz nəsil mənasında əslində olan mən ilk növbədə işdir, profesionallıqdır və həqiqətən də mən çalışıram ki, Azərbaycana hər hansı bir iş dünya standartlarına uyğun olsun. O qədər də olmasa, yəni ona uyğun olsun. Ondan sonra qanrardı. Amma qanrar da normal olmalı. Minimum haradasa 15-20 gün ərzində hansısa bir filmə çəkilsən, minimum 5-10 min arasıdır. Azərbaycan kifayət qədər talantlı adamlar var və mən dünyanın haradasa deyim ki, bu günə qədər 200-200-ə yaxın dünyada dövlət varsa, şükür Allah, ben 120-125-ində olmuşam haradasa və dünya harasına gəlsən, gəlsən, öz millətimizin, öz vətənimizin insanları həqiqətən çox fərqlidir. Yəni, bizdə hər cür talant var, amma bu talantdan istifadə edən insanlar yoxdur hələ ki. Amma şükür Allah, yəni 2006-cı ildən fərqli olaraq, Bugünün özündə Azərbaycanda belə fikirləşirəm ki, gənclərin 95%-i yarısı ya modeldir, ya fotoqrafdır və yaxud da ki, təzə başlayıblar, yəni fitness modeldir. Yəni, bu sevindirici haldır. Yəni ki, bir bazı psixoloji dəyişir. Yəni, çünki dünya hər yerində də belə bir şey var. Yəni, əvvəllər modelə bir bazı pis baxırlar ki, bu model nə paltar gəlinib, səhniyə çıxır, nə bilim, nə bir bazı baxırlar. Amma sonradan bir bazı psixoloji dəyişdi nə baxımdan ki, məsəl üçün, mən getdim dünyada, məsəl üçün, New York Fashion Week-lərində iştirak etdiyim və yaxud da ondan sonra qazibə qaydında baxdım ki, həqiqətən bu sahəyə inkişaf 1-5 artır. Niyə görə? Çünki ücə psixoloji artıb, ən azından belə fikirləşmə olar ki, dünyanın 99,9% insanı həqiqətən də boylu, buxunlu, qəşə görünüşlü olmaq istəyər, təbii ki, düzdür. Yəni, o baxımdan bir bazı insanlar mənə dəyişir və bu sevimlisi haldır. İnşallah bir fəşindir, sonra film sahəsidir. O da öz yolunda yavaş-yavaş artar. Yəni, biz çalışırıq, əlimizdən gələnləyirik. İnşallah bir günlə qiymətini görərik. Sizi bir xanımla gördük, deyəsən şəxsi həyatda yeniliyi var, yoxsa? Şəxsi həyatda yeniliyi yoxdur, yəni dostumdur, çox yaxın dostumdur, Duyğu xanımdır, aktrisamızdır, gözəl aktrisadır, filmləri də var, çox şadam ki, ən gözəl xanımı gəlmişəm bu.